Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bugün mən sizə Dəsənöl və Ol filmi haqqında məlumat verəcəm. Başlayaq Namiq Ağayevin Ol filmindən. Qısaca bu filmin süjeti ondan ibarətdir ki, rejissor və ssenarist olan iki qardaş uğursuz premyeradan sonra sponsorlar tərəfindən döyülərək küçəyə atılırlar. Evlərinə qayıdanda isə özləri kimi döyülüb və küçəyə atılmış bir xanıma rast gəlirlər. Onu da özü ilə evlərinə aparan qardaşlar növbəti gün xanımdan ilhamlanaraq yeni ssenari yazırlar və paralel olaraq bu ssenarini öz həyatlarında canlandırırlar və beləcə aləmi qatırlar bir-birinə. Nəysə, filmlə bağlı məni düşündürən əsas məsələ filmin rejissorunun tamaşaçıya hansı mesajı vermək istəməsi idi. Ona görə də məhz bu sualı filmin rejissoruna verdim. Gəlin rejissorun cavabını birlikdə izləyək. Siz bu filmdə əsas hansı mesajı və yaxud hansı mesajları vermək istəyirdiniz izləyicilərə? Sual sevdiyim türk şairi, böyük dahi ustad Nazım Hikmət. Məzarın üzərində rüzgara qarşı yürüyən insan, yəni küləyə qarşı nə olursa olsun yürümək. Mən də nə olursa olsun ol deyirəm Tomşasiyyə, yəni pozitiv hisslər ötürmək istəyirəm, yaşam gücü vermək istəyirəm. Yəni axına qarşı hərəkət. Yəni, ümumiyyətlə, yaşam gücü, bəli, o insan, sənət, gözəl hisslər, duyğu, eşq, sevgi, bütün bunlar hamısı insanı yaşadır və o hissləri sözlü yox, yalandan yox, həqiqətən səmimi qəlbdən millətə çatdırmaq istəmişik, yəqin ki, buna nail olmuşuq. O ki, qaldı film haqqında olan təəssüratlarıma, bu çox qəribə filmidir, bəzən hansısa mesajları olan, bəzən isə mənasız dialoq və görüntülər var idi. Filmin ən əsas problemi isə səslə bağlı idi. Çünki bərbad səsə görə 70 dəqiqə qulaqlarım əziyyət çəkdi. Səs demişkən, bu problemə görə filmin rejissoru Namiq Ağayev Sinema Plusu, Sinema Plus isə qarşı tərəfi günahkar hesab edir. Necə deyərlər? Doğrusunu Allah bilir. Mən isə bu filmə 10 ulduzluq şkaladan heç bir qiymət verməyəcəm. Hesab edirəm ki, mənasını başa düşmədiyim bir filmə qiymət vermək mənasız olardı. Bax belə. İndi isə mən sizə dırnaq arasında şedevr adlana biləcək bir film haqqında məlumat verəcəm. Bərbadlığına görə bəlkə də son illərdə izlədiyim nömrə 1 hesab oluna biləcək bu dırnaq arası şedevrin adı Dəsənöl. Filmin rejissoru isə təəssüf ki, Kənan MM-dir. Niyə təəssüf? Çünki bir zamanlar mən Kənan MM-in çəkdiyi filmləri izləyib, onlar üçün nə cür çalışdığını görüb, ümid edirdim ki, gələcək işləri daha da uğurlu olacaq. Lakin təəssüf olmadı. Mən bu film haqqında ki, bu görüntüyə film demək özü belə günahdır. Yenidən nəsə danışıb, filmi izlədiyim vaxt dərzində çəkdiyim əziyyəti yenidən yaşamamaq üçün heç bir şey danışmayacağım. Sadəcə film haqqında bəzi fikirlərimi deyib, sonra da yaranan suallarımı deyəcəm. Əvvəla onu deyim ki, filmin premyerasında Kənan MM qeyd etdi ki, filmdə adı keçən Qarabaşaq adi Qarabaşaqdır və bu söz səslənən zaman kiminsə ağına başqa bir fikir gəlirsə, bu onların öz problemidir. Mən razıyam ki, Qarabaşaq adi Qarabaşaqdır. Lakin insanlar axı axmaq deyil. Aydın məsələdir ki, hansısa sözün müəyyən hissəsinə bir hərf artırsan və yaxud da onun müəyyən hissəsini xüsusi vurğu ilə desən, bununla ya sözün hansı hissəsinə diqqət artırmağa çalışırsan və yaxud da hansısa mənanı ötürməyə çalışırsan. Görün, məsələ nə yerə gəlib çatıb ki, mən bu cür adi şeyləri qeyd etməli oluram. Dolayısıyla aydın məsələdir ki, filmdə Qarabaşaq yerinə Qarabaşaq deyilərək əslində nəyə vurğu edilir? Qarabaşaq, yox bir qara Nəysə, bu filmin səsi, post-produksiyonu, işığı, havadan olan görüntülər, filmdə səslənən mahnılar hamısı bərbad idi. Filmdə aktyor oyunu yox səviyyədə idi. Bircə Cavidan Novruzun obrazı az-maz diqqət cəlb edirdi, o da isterik obraz idi ona görə. İndi isə keçirəm filmlə bağlı məndə yaranan bəzi suallara. Sual nömrə 1. Mən hələ də anlaya bilmirəm, necə belə bir film çəkmək olar ki, o həm darıxdırıcı, həm bu qədər iyrənc alınsın. Sual nömrə 2. Filmdə bir səhnə var ki, bu səhnədə biz aktrisa Rəhimə Qüdrətovanı avtomobilin içində oturarkən böyük bir planda görürük və əlbəttə ki, bu böyük plan kinoteatrın böyük ekranında bizə təqdim olunur. Biz bu böyük planda nə görürük? Aktrisanın
simasını və əlbəttə ki, dişlərini. Məsələ bundadır ki, aktrisanın dişləri orada sarı və yaxud da ərpli formada görünür. Estetik cəhətdən gözəl görünməyən, iyrənc görünən bu kadrlar mənə maraqlıdır ki, filmin çəkiliş prosesində heç kəsin diqqətini cəlb etməyibmi? Və yaxud da çəkilişdən sonra montaj prosesində kimsə buna diqqət yetirməyibmi? Əgər diqqət yetirməyiblərsə, nəyə görə diqqət yetirməyiblər? Və yaxud diqqət yetiriblərsə, nəyə görə bu kadrları filmdən çıxartmayıblar? Yəni, tamaşaçı bunu görməyə məcburdur. Sual nömrə 3. İdman zalında çəkilən səhnədə Cavidan Novruzun saqqalına vurulan rəng aktyorun burnunun altına da keçib. Nəyə görə buna heç kəs diqqət etməyib? Sual nömrə 4. Filmin adı nəyə görə desən öldürdü? Ona görə ki, filmdə bir neçə obraz lazımsız yerə başqa obraza desən öldürdü. Buna görə filmin adı desən öldürdü qoydunuz. Sual nömrə 5. Filmin posterində nəyə görə obrazların başları ilə bədənlərinin yeri dəyişdirilib? Sual nömrə 6. Bu filmin məqsədi nə idi? Nəyi təbliğ edirdi? Məramı nə idi? Əlbəttə, mən əminəm ki, kimsə çıxıb deyəcək ki, filmdə dünyasını dəyişən şəxs qayıdır ki, kimlərdənsə halallıq alsın və bu o deməkdir ki, insanlar gəyib bir-birinə pislik eləməsinlər ki, sonra əziyyət çəkməsinlər. Yəni, mən əminəm ki, kimsə çıxıb bunu da deyə bilər. Sual nömrə 7. Kim belə filmlərin kinoteatrda yayımlanmasına icazə verir? Yəni, film kinoteatrda yayımlanmadan öncə onu izləyən və bu cür şeyin kinoteatrda yayımlanmasının yol verilməz olduğunu deyən bir şəxs yoxdur. Yəni, istənilən şəxs istədiyi formada bir filmi çəkib rahat şəkildə kinoteatrda yayımlaya bilər. Sual nömrə 8. Filmin premyerasında filmi izlədikdən sonra alqışlayan və bəzən də bravo deyən şəxslər nəyi alqışlayırdılar? Niyə alqışlayırdılar? Sual nömrə 9. Bu cür filmləri kim izləyir? Kim bu cür ssenarilər yazır? Və kim bu cür ssenariləri oxuyub onlara pul yatırmağa risk edir? Və mənim üçün ən vacib suallardan biri. Sual nömrə 10. Yəni Azərbaycan tamaşaçısının zövqü həqiqətən o qədər aşağı enibmi ki, bu cür filmlərə tələbat yaranıb və bu cür filmlər çəkilir? Nə isə, məndən bu qədər. Filmə neçə qiymət verirəm? 2. Və yaxud da yox, mənfi 2. Sonda xatırladım ki, filmlər haqqında səsləndirdiyim fikirlər bir tamaşaçı kimi mənim şəxsi fikirlərimdir. Siz isə Kinabazı Facebook və Instagramdan da izləyə bilərsiniz. Bütün keçidləri videonun altında qeyd edəcəm. YouTube kanalıma işlədiyim videoları ilk izləyənlərdən olmaq istəyirsinizsə, kanalıma abunə olun və bildiriş düyməsini aktiv edin. Like və paylaşım da etsəz, minnətdar olaram. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.